Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanda baş verənlər gözlənilən idi və hətta müəyyən qədər də gecikmişdi. Xəbər verir ki, bu sözləri StatInfo-ya açıqlamasında AY Partiya sədri Anar Əsədli bildirib. Xüsusilə son 30 ildə Naxçıvanın idarə edilməsində rəsmi Bakının rolunun kifayət qədər zəif olması, oranın nəzarətsiz qalmasına və idarə etmədə bir çox özbaşınalıqların geniş yayılmasına səbəb olub. Özbaşınalıq o həddə idi ki, Naxçıvanı idarə edənlər bu bölgəni xanlıq, özlərini isə xan hesab edirdilər. Əlbəttə, rəsmi Bakı bu vəziyyətlə sona qədər barışa bilməzdi. Bu mənada hökumətin siyasi iradə nümayiş etdirərək, Naxçıvan Muxtar Respublikasının idarəçiliyi ilə bağlı dərin struktur dəyişikliklərinə getməsini Azərbaycan Yüksəliş Partiyası olaraq gecikmiş olsa da doğru qərar hesab edirik. Anar Əsədli qeyd edib ki, Muxtar Respublikanın Nazirlər Kabinetinin ləğv edilərək, nazirliklərinin birbaşa paytaxt Bakıda olan nazirliklərə baş idarələr formasında, eləcə də rayonların icra hakimiyyətlərinin rəsmi Bakıya tabe etdirilməsinin də doğru qərar olacağını düşünürük.